Sabah çok güzel insan görmeye geleceğim. Ama dinleyeceğim sürpriz olsun. Sabah çok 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 güzel insan görmeye geleceğim. Rauf Kimi çok görmeye gelir sanki? sürprizdi. Ya Belen buradan adamdı. TikTok'tan o adamdı. Belli ama çok değerli insandı. Şimdi de adın dediler, sabah görenle bilmeyeceği. Şimdi ki o değerli Sabah. adam. Bence burada... Ha? Sabah bilersiniz. Daha sabah giden de bilersiniz. Bildiniz. Boş huyla. Aha, bu yazdı burada. Aha, oradan Kim bildiniz. kim? Ya Kim? Samettin görmeye geliyorum. Ulan Sabah Samettin görmeye geldim. Bildiğiniz uşaklar. Samettin kimdi sence? Samettin bizim çok değerli gazimizdi. Ben ondan çoktan tanış olmuştum. Söz vermiştim ki gelende seni göreceğim. İndi sabah görmeye geldim onu. Nece bildileli? Ha mı Samettin yazdı, gördünüz mü? Gördün mü Vefa? Ha mı Samettin yazdı? Heşna Azer gittim ben daha yine gayrım. Yakşı yol. Görüşürüz. Alamadım sağ ol. Bu neyini bir... Küsülmez. Ne küsür ki? Yok Ben ona neyse pis mənada demedim ki. Sadece mənim hoşum yoktu da. Yoksa onun neyse sayf iş elədiyindən veya da onun işini küçümsemeyden söhbət getmir. Mənim hoşum yoktu sadece. Hanım çok sağ olun. Öpürəm siz. Teşekkür ederim. Ne tersiniz? Aleyküm selam. Hoş gördük, hoş gördük. Bu kimdi? Gözündekini çıkarmayı ne kadar lan? 5 saniye Nurlan. Ha bile ama ellerini yumay lazımdı. İdiko! Çok sağ olun. Var olun. Çok sağ olun. İdiko Bakı'da yan Bakı'da. Aleyküm selam. Zeynep çok sağ olun. Zaten güzel gerek yoktu. Seni 5 dakika bizden Get çıx. Eşi, mən də deyirəm niyə soruşur. Gözümdəkilərim bəyənməyibdi Nurlan. Deyin, nə qədər vaxt lazımdır onu çıxarmaya. Qalsın da, nə olar? Sabah olmayacaq da, sabah çıxaracağım da. Sabah yox da birazdan. Prosta sabahki yayınımda olmayacaq, narahat olma. Amma mən çox bəyəndim. Prosta indi belə ışık var, çox pis görsən. Vəfa pis yaraşıb mı mənə lens? Yox, çok geçer. Deyir, çox qəşəng yaraşıb. Prosta indi bu habile pis görsənir canlıda. Fikir versən mi Vefa? Elə bil ki ekranda çok pis görsənir. Yok, sana da gelir. Ama hayatta böyle geçer görsənir. Yok, ekranda çok geçen görsənir. Həqiqi mi? Baxay görək kimler var. Mama yazıftı çok yaraşır deyir. Bəli, süper yaraşır. Deyir, Nurlan deyir, bəs nə desin deyir, yaraşmır mı desin deyir. Kim? Mənim adratırım. Yaraşmırsa mənə deyər Vəfa. Biz bir-birimizə açıq sözlüyük, yox mu? Çok geçen yaraşır, valla. Biz bir-birimizə nəsə yaraşmayanda məsləhət veririk. Qoy görüm kim var canlıda. Sabri canlıdır. Sabaş mı? Hani? Hə, oyundadır. Yox yarar, ha gözümüz öyrəşməyibdi deyir. Tam yorulup yatıp yerdim. Aleykum salam. 2300 nəfər var can. Şalar zəhmətlər olmasa ekranları tıklaya bilərmi? Nə olar? Bəli, Aydaşla görüşdüm mən. Aydaş oradaydı. Bir də baxmışam görmüşəm mənə yığır. Bu deyir ağız deyir. Mən də buradayam deyir. Sonra görüşdü orada. Ay Allah, elə gözəldi, elə gözəldi. Kukladı, kukla. Aleykum salam. Kimdi?
kaderi bağlaya bağlaya. Yaxşı keçdi. Maraqlı keçdi. Güllü çox sağ ol. Mən konsertə zada gedən deyiləm də. Bildinizmi? Mənim üçün dəyişiklik oldu da. Mən nə vaxt konsertə getmişəm? Heç vaxt. Bir də oturub fikirləşirəm bəlkə. Bəlkə getmişəm nə vaxtsa. Amma getməmişəm deyəsən heç vaxt. Ay mama, bir də mənə yaz görüm mən nə vaxtsa konsertə getmişəm mi? Heç ağlıma gəlmir deyəsən heç getməmişəm. Aleyküm salam. Dırnağını hansı salonda düzelttin? Dırnağımı IVIP'də düzelttim. IVIP yerleşir Nermanov'da. IVIP salonu. Deməli, əgər maraqlanırsınızsa, Instagram story'mdə var. Oradan keçib eləyib baxa bilərsiniz. Profillərinə də baxa bilərsiniz. Bir dəfə Oktavada uşaq vaxtı üçüncü... Vəfa, mama yazıqdı ki, bir dəfə deyir, Oktavada olanda deyir, üçüncü sınıftaydım deyir, o vaxtı getmişdim deyir konsertə. Mən yadmam düşürək üçüncü sınıftə olan konsert. biz 5 il Oktavada yaşamışıydı, ana Kazakistanda. Deyir, orada getmişdim deyir.